Salam hörmətli və dəyərli kanal izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Bu gün sizə Masazır qəsəbəsində 2-ci ərazı marketin yaxınlığında gözəl, müasir üslubda təmir olunmuş bir 4 otağlı həyət evini təqdim edəcəm. Həqiqətən maraq dolu bir evdir. Demək olsun ki, bu tipdə bu formada tikinmiş evlər çox az bir miqdarda da hal-hazırda satışda. Və gördüyünüz kimi həmişə izləyəcəyimiz evin bu formada gözəl xarici görünüşü var. Deməli evlər, yəni deyim sizə ki, Matsav qəsəbəsində ərazı marketin yaxınlığında olan çox gözəl və prospektivli ərazilərin birindədir. Ərazidə olan bütün evlər də, yəni böyük evlərdir. Ərazidə kanalizasiya, mərkəzi kanalizasiya sistemidir. Yəni kommunallar hamısı daimidir. Qaz, su, işıq, yəni bunların hamısında heç bir problemi yoxdur. Bax görürsünüzmü bu formada gözəl həyət yanı sahəsi var. Qapı uzaktan idarə olunma jar sisteminə təchiz olunub. 4 otaq də hörmətlə izləyəcəyimiz. 4 otaq olmasına baxmayaraq otaqların ölçüləri də normaldır. Evin yerləşməsi də normal bir yerdədir. Yaxınlığında məktəb, market, qapısının önünə kimi asfalt xəttdir və daha çox vaxt itirmədən hörmətlə izləyəcəyimiz evin içini də daha yaxından təqiq etmək istəyirəm və gördüyünüz kimi burdan yan tərəfdən arxasına keçmək də mümkündür. E, mərtəbələr arası monolit betondur, hörmətli izləyicilərimiz. Bax gördüyünüz kimi evin giriş qapısıdır, çox səliqəli şəkildə. Yəni evin tikişə başı çatdırılıb. Bax evin üzündə də belə bir e, təsovka vurulub ki, evin fasad boyasının ömrünü uzadan bir vasitədir. Bax, hörmətli izləyicilərimiz daxil oluruq evin birinci mərtəbəsinə. Gördüyünüz kimi çox gözəl Bak belə götür. Bir, 1-ci mərtəbədə e, xoludur. Bu 2-ci mərtəbədə qonaq xant, tökənlərdir. Formada, tökənlərdə şam ağacından yığılıb və alt hissəsi betondur. 1-ci mərtəbədə bir qonaq otağı, bir e, mətbəx və bir sanitariya qovşağı var. İkinci növbədə qonaq otağını sizə təqdim edəcəm. Bax gördüyünüz kimi qapılar da çox gözəl şəkildə seçilib. 1-ci mərtəbənin xolu da Yəni kifayət qədər genişdir. Bax bu hissədə klodovka kimi də istifadə etmək mümkündür. Deməli daxil oluruq evin qonaq otağına. E, qonaq otağı, hörmətli izləyicilərimiz, hal-hazırda günün birinci yarısıdır. Yəni hava da o qədər günəşli deyil, bax gördüyünüz kimi evin işıqlanması çox gözəl şəkildədir hal-hazırda. E, deməli burada patoloqda gizli işıqlar qoyulub. Yəni evin divar kağızları da çox, yəni gözəl şəkildə seçilib, hörmətli izləyicilərimiz. Dörd bir tərəfindən evin günəş işığı, yəni rahatlıqla evinə düşür. Və bu formada gözəl qonaq otağıdır. Qonaq otağının təxmin olaraq ölçüsü 28-29 kvadratmetrlik, yəni təxmini ölçünü mən sizə nəzərində çatdırıram. Və Bak burda gördüyünüz kimi birinci mərtəbədə belə bir e, mətbəxdir. Bak bu formada gözəl mətbəx var hörmətli izləyicilərimiz. Qeyd etmək istəyirəm ki, ərazidə, e, yəni bu evin qiymətindən aşağıda ki mərtəbəli evlərimiz mövcuddur. Bu evin qiyməti 91.500 manata təklif olunur. 91.500 manat bu evin start qiymətidir hörmətli izləyicilərimiz. Qeyd etmək istəyirəm ki, ev nağd satışlıq kreditlə satılmır. Vax, burada birinci mərtəbədə, verə bir bil görsən, sanitarlı qovşağı var. Həqiqətə almağa dəyər, çünki çox gözəl bir evdə həmrətlizəcəyəmiz. Və qalxırıq evin ikinci mərtəbəsinə. İkinci mərtəbədə 3 yataq otağı, bir sanitarlı qovşaq var və bir açıq e, balkondur. Deməli, bax gördüyünüz kimi, ikinci mərtəbənin də hərisi bu formadadır, həmrətlizəcəyəmiz. Ərazini, yəni sizə tam olaraq göstərmək istəyirəm. Baxın, bax bir-bir bir, e, gözəl ərazisi var yaxınlığında məktəb, bağça, bütün şəraitlərlə təchiz olunmuş bir ərazidir. İkinci mərtəbədə olan birinci yataq otağını sizə təqdim edirəm. Baxın, belə bir e, yataq otağı var. Gördüyünüz kimi belə bir e, yataq otağıdır. Yeni divan kağızları da çox gözəl təchizlə seçilib və İkinci mərtəbədə növbəti yataq otağını sizə təqdim edəcəm əlbəttə izləyəcəyəmiz. Və ikinci mərtəbənin e, dəhrizə də kifayət qədər genişdir. E, deməli, baxın burada <coughs> növbəti yataq otağıdır. Və videonun əvvəlində də qeyd etdiyim kimi evin 4 bir tərəfindən evə günəş işığı tam sərbəst şəkildə düşür. Bax gördüyünüz ki, marxa tərəfdə boş bir ərazidir. E, deməli, qayıdıq yenə dəhrizə. Dehrizdən növbəti olaraq daxil olacağımız otaq Növbəti yataq otağıdır. Baxın, oh, burada belə bir yataq otağıdır, görmək istəyəcəyimiz. 91.500 manat görmək istəyəcəyimiz start qiymətidir. Ərazidə bu qiymətdə və bu qiymətdən də aşağı qiymətlərdə iki mərtəbəli 4 otağlı və 5 otağlı evlərimiz mövcuddur. Xahiş olunur, aşağıda qeyd olunan əlaqə nömrələrinə əlaqə yardaşsınız. Bak burada daha 2-ci mərtəbədə belə bir, -bir e, hamam otağıdır. Bak gördüyünüz kimi duş kabinası yeri qoyulub və qeyd etmək istəyirəm ki, hal-hazırdakı 2-ci mərtəbə ümumilikdə monolit betonla e, əvəz olunub. Bak burada belə bir, -bir e, balkondur. Bu formada həyətan sahəsidir, gördüyünüz kimi, yəni evlər də çox gözəl evlərdir. Hörmətli izləyicilərimiz, izlədiyiniz üçün təşəkkürlər. Kanalımıza abunə olmağı, videomuzu bəyənməyi unutmayın kanalımıza abunə olun ki, satışa çıxan ilk yeni evlərlə 1-ci olaraq siz tanış olasınız.